Bugün Heydər Əliyev Beynəlxalq Aeroportunda Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə Pakistan Aviasiya Kompleksi və Chengdu Çin Aviasiya Korporasiyasının birgə layihəsi olaraq hazırlanmış müasir, yüngül çəkili, istənilən hava şəraitinə uyğun, gündüz və gecə rejimli çox məqsədli JF-17 jet təyyarələri təqdim olunub. Bu təyyarələr artıq Azərbaycan Hərbi Hava Qüvvələrinin arsenalına daxil edilib. Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə raport verib. Azərbaycanın Müdafiə Naziri və Pakistan Aviasiya Kompleksinin sədri Vitse-Marşal Hakim Raza dövlət başçısına təyyarələrin taktiki-texniki xüsusiyyətləri, istismar qaydaları və digər göstəriciləri barədə məlumat veriblər. Bildirilib ki, JF-17C bir mühərrikli, çox məqsədli döyüş təyyarəsidir.